2023-cü ilin birinci yarımilliyi üzrə qida təhlükəsizliyi qeydiyyatı ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinə yerli qida obyektlərindən 4214 müraciət daxil olub. Həmin müraciətlər əsasında 3905 qida obyekti qeydiyyata alınaraq Qida Təhlükəsizliyi Reyestrinə daxil edilib. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli qida təhlükəsizliyi haqqında qanunun icrası ilə əlaqədar 2023-cü ilin 6 ay ərzində görülmüş tədbirlərə dair keçirilən mətbuat konfransında məlumat verdi. Bildirdi ki, qeydiyyatı və təsdiqi olmadan fəaliyyət göstərən obyektlərlə bağlı ciddi tədbirlər həyata keçiriləcək. Qanun da qüvvəyə mindiyi üçün mən fürsətdən istifadə edərək bu sahədə çalışan sahibkarlıq strukturlarını nəzərinə çatdırmaq istəyirəm ki, mütləq şəkildə qeydiyyat məsələlərinə diqqət etməlidir. Bildiyiniz kimi, Respublika ərazisində müxtəlif alkoqıllı içkilərin istehsalı həyata keçirilir və bu sahədə də alkoqıllı içkilər istehsal edən məsələni nəzərinə çatdırmaq istəyirik ki, bütün alkoqıllı içkilər istehsal edən məsələlərin təsdiqi tərəfimizdən həyata keçiriləcək və bu məqsədlə də həmin məsələlərin hamısında tərəfimizdən müvafiq yoxlamalar aparılacaq. Əgər qida təhlükəsizliyi sisteminin tələblərinə cavab verən məsələlər tərəfimizdən təsdiq olunacaq və fəaliyyətini davam eləyəcək. Təsdiq olunmayan məsələlər isə artıq kənarlaşdırılacaq. Agentliyin sədri onu da qeyd etdi ki, təsdiqdən keçməyən xarici qida obyektlərindən məhsul ixalına məhdudiyyət qoyulacaq. Aktis üzərindən qanundan irəli gələrək ixaldan əvvəl bildirişlərin verilməsi və eyni zamanda ixaldan sonra sənəd, eynilik və fiziki nəzarət tədbirləri nəticəsində ixal sağlamlıq aktının verilməsi funksiyası yaradılıb. Sözügedən qaydalar təsdiq olunduqdan sonra yeni ithal qaydalarının artıq tətbiqinə başlanılacaqdır. Yeni qanundan irəli gələrək, qida təhlükəsizliyi nəzarətinə aid edilən malların xarici iqtisadi fəaliyyətin mal nomenklaturasının kodları üzrə siyası təsdiq edilib və artıq qida təhlükəsizliyi nəzarətinə aid edilən malların siyası genişləndirilərək yeni siyahıya uyğun tənzimlənir. Qoşqar Təhməzli vurğuladı ki, qida təhlükəsizliyi haqqında qanunun icrası istiqamətində zəruri işlər görülüb. Agentliyin sədri buna misal olaraq qeyd etdi ki, artıq qida məhsullarının üzərində bir mənalı olaraq Azərbaycan dilində etiket məlumatlarının olması təmin edilib. Qida təhlükəsizliyinin təmin edilməsi, qida zəncirinə dövlət nəzarəti və tənzimlənməsi, ixal, ixrac və digər sahələr üzrə uğurlar əldə olunub.